Aziz insanlar, ben bir balaca problemim var. Ben bir kız istedim, kızı elçi gönderdim, vermediler. Bak, şimdi hemen kız anasına deyirəm. O boyda Cənab Ali Başkomandan 30 il Ermənistana vaxt verir ki, torpağı qaytarın, vermediler. Gördün neçə rəşadətli ordumuz aldı o torpağı. Bak, şimdi mən də neçə ki xidmətdəyəm, fikirlək, düşün. Sağ salamat qayıtsam, elə bu uşaqlarla kızı qaçırdacağım, özüm ver. Mətən lazımdır. Ordumuz torpağı ala bildi, mən səndən kız alamadım, bək ki. Verəsən, verəsən, vermeyeceğim, qaçırdacağım, özüm ver. Qərif seyirək qaçırdacağım. Baxarsan qaçırdacağım. İndi Paşinyan Qarabağa binokulla baxan kim, kızına binokulla baxarsan, özüm ver. Kızı ya ver, ya da ver, başqa variant yok.